Formula 1 yarışlarının 2022-ci il üzrə Dünya Çempionatının mərhələlərindən biri bilirsiniz, paytaxtımızda baş tutur. Və sərbəst yürüşlər sıralama turundan sonra 12 iyun tarixində Grand Prix'nin final mərhələsi keçiriləcək. Bakı şəhər halqası trekində dünyanın ən sürətli maşınlarının pilotları podiuma yüksəlmək uğrunda mübarizə aparacaq. Trek, avtomobil yarışlarının keçirildiyi arenaya deyilir. Bu anlayış, tamaşaçı tribunaları ilə əhatələnmiş asfalt və beton örtüyə malik olan idman qurğusunu bildirmək üçün işlədilir. Siz məni bu trekdə bir də görəcəksiniz. Növbəti dəfə yeni söz eşitmək istəyəndə.